hatta hazırda komandamızdadır. Nizam Hacıyev. Quick Miss 1'i. İlkin Gırtımov sağ tarafta top onda. Karşısında da 22 nömrəli futbolçudur. Quick Miss 1'in ötürməsi kapı karşısına. Top Rauf Əliyev de Əliyev de gol! Topu belə saxladı və uzaq küncü dəqiq nişan aldı. 44 yaşlı qapıçı acizdir. Fimbo qaçsın bu zərbə qarşısında acizdir. Çox dəqiq zərbə. Bravo Rauf Əliyev. 2-2.